oldu. Kef insanın özünden aslıdır. Güne necə başladın, o da insanın özünden aslıdır. Gerek günü özün düzüb qoşasan. Mənim kefim əla. Sizin kefiniz necədir? Axşamınız xeyir olsun, değerli televiziya tamaşaçıları. Ailənizin televiziyası, Xəzər televiziyasında yenə də sizlerle görüşdük. Həftənin birinci günüdür, yeni iş həftəsi. 18.00 olan kimi Akşin sazı əlinə alır, gözəl havalar. Amma bu, bilmədim, hara havasıdır Akşin. Akşini ansamblının təbii ki Havanladı, Havanladı Akşinidir. Amma gözəl idi, nə gözəl idi. Akşin istəyir ki, həmişə müasirliyə əl atsın və sintezi olundu. Replə sazın sintezi. Mənə elə gəlir, bu da maraqlı idi, Yubiley qeyd edərlər. Kimsə 60 illiyini, 50, 60, 70 40 illik de yubiley de. Rəhmətlin qız nənəm deyər də bala 40 yaşı keçirmə, düşər düşməz olar. Amma bu qardaşımız inat edir, deyir ki, heç elə şey yoxdur, boş şeylərdir. 40 yaş qeyd olunmalıdır. Və ona görə də bugün qeyd eləyəcəyik. Həmin o kəsi dəvət etmişik və çox maraqlı qonaqlarımız olacaq. Salib seçilən qonaqlarımız 5-də 5. Yenə bugün çox-çox maraqlıdır. Məşhur telesima. Sevilən aparıcı Hacı Nuran özəl günündə 5-də 5-də. Canlı efirimizdə hansı məşhurlar bir araya gələcək? Qırx yaşında aparıcılıq yolunun 20 illiyini qeyd edən Hacı Nurana ağla gəlməz ad günü sürprizləri məhz 5-də 5-də.
5'te 5'te Hacı Nurana çox sürprizlər olacaq. İnşallah hamısını görmüş olacaqsınız və başqa kanala çevirmək lazım deyil. Sona qədər bizə baxın və budur. Sizin gürültülü alqışlarınızla məşhur aparıcı Hacı Nuran gəlir. Xoş gəlmişsən Hacı. Bugün xüsusi olaraq ad gününə görə bu cürə gözəl geyinmişsən. O, ümumiyyətlə, sən həmişə gözəl geyinirsən. Xoş gəlmişsən. Təbrik edirəm ad günü münasibətilə. Kefin necədir? Əla. Təki yaxşı olsun. Bu yaxınlarda Instagramda bir şəkil paylaşdım. Hacı dedi ki, nə olub, mənə sən mənə yazırsan ki, Allah şəfa versin. Həmişə arzumuz odur ki, aramızda olasan. Sağ, salamat, bu cürə üzün gülsün. Şükür Allah, hər şey yaxşıdır. Dostlarım buradadır. Hamını salamlayıram, axşamınız xeyir olsun. Çox sağ ol, mənim üçün də oradan bir özəl gün, yəni inşallah bugün olacaq. İnşallah, bugün salib seçilən qonaqlar, hətta sürprizlər də var, inşallah. Əsas odur ki, kimlər olacaq o insanlar mənim üçün çox yaxın insanlardır. Elə bu dəqiqə bir çox insanlar, nəinki Azərbaycanda, xaricdən yazırlar ki, hal-hazırda baxırıq, hamını salamlayıram. Yürəyim doldu, bir az özümə gəlim. Hacı Nuran, sakit. Təbiyyətli bir insandır, mən bildiyimə görə, yoxsa çılğın? Yox, sakitəm. Əsəbi olan an olub bu ümumiyyətlə? Yoxsa hər şeyi düşünərək, fikirləşərək, niyə də əsəbləşim boş-boşuna? Yox, çox da əsəbi deyiləm, hərdən olur da indi nəsə insan müəyyən olur. Bu həyatdan çox nəyə çox xoşluyursan, Hacı Nuran? Mən? Aha, ən çox. Aha, nə xoşluyursan? Mən deyim? Bəli. Şəkil çəkmək. Şəkil çəkdirmək. Şəkil çəkmək elədir ki, uşaqlıqdan biz gözümü açıb görmüş ki, valideynlərimiz hər zaman, o zaman böyük belə fotoaparatımız vardı. Zenit. Şəkil çəkdirdik. Hara gedib şəkil çəkdirdik və sonra da özümüz evdə çıxardırdıq vaxtıyla. Belə bir şey var idi, birisi də suya qoyurduq oradan, sudan, bu sudan, ora. Artıq şəkil elə birbaşa sən evdə eləyə bilirdin. Bir şey də mənim üçün maraqlıdır, yaddaş səndə yaman güclüdür. Hər bir kəsin doğum ilin tarixini əzbərdən bilir Hacı Nuran. Doğum yox, bir dəfə hər zaman onu danışıram. Biz bir mərasimdə biz səfirlər idik. Bir neçə, yəni bu tanımış simaları seçiblər. Biz artıq Avropa oyunlarının səfirləri idik və orada tədbirdən yəni biz bir jüri kimi yəni orada iştirak eləməli idik. Murad dadaşla birlikdə bir keçəndə Murad dedi ki, oğlu necə Anar oxşayır, bizim bir dostumuz var Anar. Deyirəm, mən Anarın nömrəsini dedim və deyirəm ki, Anarın ilə anasının, mamasının, belə deyə, anasının bugün ad günüdür. Deyir, yaxşı nömrəsini bildim və anasının ad günü haqqını sağlayın. Ad günlərdən bildin. Xoşlayıram da, yəni, xoşlayıram, hər zaman diqqətli olmuşam dostlarıma, elə olardı mənə. Artıq neçə gün, 2-3 həftədə artıq mənim ad günüm artıq başlayıb, təbriklər gəlir, sosial şəbəkdə görürüm, kimsə mənim şəkrimi qoyub yazır, ad günü mübarək. Hacı, bir şey soruşum səndən. Hamı bunu soruşur, hamı bunu bilmək istəyir. Sağ salamatsan, hər bir problemin yoxdur. Niyə öz işini davam etdirmirsən, aparıcı kimi fəaliyyət göstərmirsən? Yoxsa dayandırdın? Yox, dayandırmadım. Yəni, niz kimi yəni, ağır bu müalicədən sonra bir neçə dəfə... Cəhd etdiniz? Yox, kiçik müalicələrdən keçməliyəm və artıq tam olaraq bitirəndən sonra fəaliyyətimə başlayacağım və fəaliyyətimiz onsuz da davam edir biz belə. Efirsiz köməklə göstəririk, kimə bacarırıq. İnşallah olacaq, qismət olsa istəyirik. 40 yaşın bugün qeyd olunacaq. Bəs çoxlar qeyd etməyi xoşlamır, 40 yaş düşər, düşməz olar. Qeyd edin ki, durub neynirik ki burada. Nə bilim, çoxsu. Dostlarımızla oturmuşuq. Və salam, qeyd olunacaq. Bugün bunların hamısı var burada, gəliblər, yoxsa səhnə arxasındaydınız? Mən görməmişim heç kəsi. Görmədiniz? Mənə ayrı bir yoldan gətirib. Başqa bir yoldan gətirdilər. Hamı buradadır mı çağırdığımız qonaqlar, dostlar? Dəvət edək bir-bir. Deməli, sərbəst güləş üzrə böyüklərdən ibarət Azərbaycan yığma komandasının baş məşqçisi, dəyərli televiziya tamaşaçıları, əməkdar məşqçi Firdovsi müəllim gələcək. Firdovsi Umudovu gürültülü alqışlayalım. Hoş gelmişsiniz.
Keyfiniz necədir Firdovs müəllim? Əyləşin, zəhmət olmasa. Çox sağ olun. Hər şey yaxşıdır. Allah sizi var eləsin. Mən Turan qardaşımı təbrik edirəm. Turan elə bir dostdur ki, Nuran elə bir dostdur ki, Zahar müəllim. Siz o hər zaman dostların necə dostlara münasibət bəsləyib, biz də ona elə münasibət bəsləyib. Çünki o hər zaman xəstə olduğumuz vaxtı, çətin anlarda həmişə bizim yanımızda olubdu və hətta onun hər sayədə dostu var. Bilirsiniz, bugün neçə yaş tamam oldu? Mən o yaşını deməyəcəm. Nuran, biz dedik artıq. Yox, mən ona həmişə 20 yaş verdim. O həmişə bizim yəni idmançıların yanında olubdu, dostların yanında olub. Avropa oyunlarında bizim yanımızda oldu, birinci Avropa oyunlarında. Braziliya gəlmişdi bizim yanımıza, bizdən bir yerdə oldu, dəstəyini əsirgəmədi bizdən. O bizim istəkli qardaşımızdır. Yəni mənim həyatımda biz çox ani momentdə, mən deyərdim ki, belə tanış olduq və bizim tanışdığımız çox həm maraqlı oldu. Mən telefonla əlaqə saxladım və ondan sonra mənim də həyatda çox dostlar görmüşük, çox insanlar görmüşük. Mən o zamanlar avtomobil qəzası keçirmişdim. Nuran mənə həqiqətən də, söhbət o maddi cəhətdən getmir. O maddi qoyuruq bir qırağa, əsas insana mənəvi dayaqdır. O mənəvi cəhətdən həmişə dayaq olubdur. Bu günlərdə biz artıq 10 ildən artıq 20 ilə yaxınlaşır ki, biz dostluq edirik. Mən onda o zamanlar güləşən müddətdə idi, güləşən vaxt. Ancaq mənim yanımda olan uşaqlıqda mənə dost deyən insanlar, onlar hamısı o xəstəxanada qoydular, qaçdılar məni. Sonra da gen adlarını qoymuşlar. Nuran Sadiq dostu. Nuran Sadiq dostu, Sadiq qardaşdı və onun sadiqliyi də bu günləri mənim ailə üzvlərim tərəfindən də qəbul olunubdur. Mənim valideynlərim də, evdə ailəmiz də, uşaqlar da Nuran görəndə özünün əmsi kimi, ən yaxın bizə, o yaxın insan kimi onu qəbul edirlər. Mən Nurana həmişə arzu edirəm ki, o heç vaxt ağrımasın. Amin. Ən yaxşı gününü bax belə. Biz də ona demişik ki, həmişə səni gümrah görək Nuran yanımızda. Daha digər dostumuz gəlir və bugün təbii ki, bütün xoş sözlər Hacı Nurana ünvanlanacaq. Digər bir dostumuz dünya və olimpiya çempionu Yunan Roma güləşi, Azərbaycan yığma komandasının baş məşqçisi Fərid Mansurov gəlir. Alqışlar! Fərid qardaş, biraz gecikib. İnşallah bir neçə dəqiqədən sonra studiyamıza təşrif buyuracaq. Amma dəvət edək digər qonaqlarımızı. Gözəl xanəndəmiz, gözəl avazı ilə bugün muğamlara yer verəcəyik. Həzi xoşlayırsan da muğamları. İnşallah, amma onu da gözəl oxuyan olsun. Bugün Rövşən Əziz gəlib, onu da alqışlayaq. Xoş gəlib. Xoş gəlmişsən, Rövşən. Daha bir qonağımız, bugün xüsusi bir rəssam çağırmışıq. Hazır sənin şəkilini çəkdirəcəyik, görək necə çəkəcək, hansı formada, iş başında və yaxud da iri bir planda, yəni şəkil çəkdirməyi sən çox sevirsən, ona görə xüsusi bir biz rəssam çağırdıq, qoy dedim, yəni selfie çəkməyək, özümüzün şəkilimizi çəkməyək, belə bir şəkil olmayacaq, elə bir mükəmməl şəkil çəkəcək və xahiş edərdik, Nicat Muxtarlını da alqışlayaq, gürültülü alqışlarla, o da xoş gəlir. Xoş gəlmişsən. Nicat, keçsən ora, tez bir zamanda, sonra səndən söhbət edəcəyik biraz sonra və bugünün nəğməli qonaqları, onlar da səni çox istəyir və deyən kimi, dedi ki, demədilər ki, yorğunuq. Çünki bilirsiniz ki, dünən yox, sıra günü onların konserti oldu. Elə biz bir yerdə idik. Sən də oradaydın. Kimdən söhbət gedir? Aha. Dünya şöhrətli. Sevinç bacıları. Alqışlayaq həm bizim aparcımız, həm də sizin sevdiyiniz müğənni. Sevinç bacıları. Edelveys-dən çiçəklərə, gözəl çiçəklər təqdim olunur. Axşamınız xeyir olsun, bir təbrik edirəm.
görüşmüş ve belə efir nazına dedi, elədim ki... Aha. Əyləşin. Bacılar, nə oxuyacaqsınız? Giriş edək sizdən. Elə, hə, elə bir baş oxuyardınız. Aha. Mikrofonu götürün. Təbrik olacaq, az sonra sürpriz, sürpriz ol, edəcəyik bugün. Buyur, keçin, qızlar, keçin. Alqışlayaq, sevinç bacılarını. İfadır. Çok maraqlı ifadır. Kimin şəklini çəkirsən? Sürpriz olacaq inşallah. Sənin şəklindir. Zavru oxşuyur saçlarından deyəsən. Yox, Hacı Nuran həmişə xoşdur axı şəkil çəkdirməyi. Ona görə dedim ki, öz-özünü çəkməsin, rəssam çağırdıq, qoy rəssam çəksin onun şəklini. Gəl görək necə olacaq. Selfie formasında çəkin, zəhmət olun. Konsertiniz qızlar necə keçdi? Əla. Möhtəşəm. Hərə öz yerini bilsin, düz deyirsən. Aha. Konsert möhtəşəm keçdim. Qəşəng oldu. Tam səmimi deyim, bu qədərini gözləmirdi. Elə Həcim əlim, Nuran müəllim sağ olsun bizimlə bərabər. O da oradaydı. Bəli. Birbaşa Almanya'dan sürpriz olaraq. Gəlmişdim və heç vaxt yadımdan çıxmaz ki, səhnə öncəsi şokdaydım. Neynədi? Ada sən kapilinç altında şəkil paylaşmamışdın, necə oldu? Gəldin. Gördüm ki, maşallah olsun. Gəldi, dəstək oldu. Firdausan, bu bizlə zarafat edir deyəsən.
Hacı Nuran, val. Hər şey yaxşıdır. Biz narahat olaq deyə eləyir bunlarla. Yo, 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 yo. Diqqət mərkəzində qalmağı sevir Hacı müəllim. Sadəcə olaraq öz səhifəmdə hansı bir şəkli paylaşıram. Mikrofonu verin birində Firdavs müəllimə. Aha. Mən yox, doğrudan mən həqiqətən Nurana mən böyük simpatiyam artdı, ustad demişəm, rəğbətim artdı. O yani kişi kimi doğrudan dözümlü. Dözdü, doğrudan. Çox dözümlüdür. Var insan var ki biraz valla o bizim atalar misal var. Bir qanbağaq batanda vay şüəni belə boyla bir olur. Ancaq Nuran həqiqətən bu ağırlara, bu izraflara dözdü və Allah da ona kömək oldu və sözüm əvvəlində də dedim ki, Nuran əsl dostdur, əsl onu Allah qoruyur. Və dostları da Nuranın ətrafındadır. Yox, onsuz da danışırlar. Mən o dedikodular var, istəməyənlər çoxdur. O söz bizim millətdə var. Olmalıdır onsuz da, o mütləqdir. Çox şeylər danışırlar, ancaq onlara fikir vermək lazımdır. Mən o həyatımda da getdikcə bu söhbətlərimizə mən də onlara açıqlama verərəm ki, çox söz söhbətlər, çox danışıqlar bu. Bu şeylərə fikir vermək lazımdır. Nuran bizim ürəyimizdir, canımız, ciyərimizdir. Və həmişə biz istəyirik Nuran sağlam olsun və necə var. Elə də olsun. Amma zor sən sual verməkdən öncə Firdovsi müəllim, yəni ki bizim bu show biznesdə bu söz söhbətdə olur. İdmançılar arasında olur yoxsa? İdmançılar arasında da olur. Yox, idmançılar arasında elə show bizneslə olan kim oldu? İdmançılarla incəsənət, yox, incəsənət adamları həmişə dost olurlar da. Dost olublar və bu günlərdə dostluqları davam edir. Olub. Mən məsəl üçün gənc cavan yaşlarımda özümü güləşdiyim müddətdə o söz söhbətləri görmüşəm və o dedikodular, qeybət o fikir yaradanlar olubdur ətrafda. Kim ki biraz yuxarı qalxır, yanındakılar istəyirsən o çəkə. O söz cavabları yaradılar. Da var, mən məsəl üçün oturum. Burada hər birimizdən bu neçə nəfəri birimiz gedək. Mən Qazax rayonundanam. Qazax Güləş məktəbinin yetirməsi olmuşam. Gedin Qazaxda biri danışsın ki, Azərbaycan yığma komandasının baş məşqçisi Firdovsi Umudov. Bilirsiniz, heç yaxşı yolda deyil. O çayxanada oturan o ağsaqqallar, cavanlar, hamısı o fikri yaradırlar və fikir yarandı. Artıq sənin haqqında düşünməyə başlayırlar ki, bu insan doğrudan da belə ola bilər. Sənin tanıyana qədər ki, o fikir onda yaranır. Onu görmüşük. Mən gənc yaşlarımda da görmüşəm, məhcilik müddətində də. Çünki o insanları da, gənə deyirəm, atalar misalı var, it ürər, karvan keçər, karvan öz yolundan gedir. Öndə gedənin arxasınca 100% nəsə deyərlər, amma ən əsas odur ki, biz öndəyik, deyənlər arxadadır. Rövşən, ay, Rövşən qardaşdan da xoş gəlmişsən. Xoş gördüm, mən də salamlayıram əlbəttə sizi və bizi izləyən bütün tamaşaçılarımızı. O sənətinin elə idmançısıdır öz sənətində. Və Hacı qardaşımıza da, Hacı Nuran da həmişə belə necə deyim ki, mürah belə güləriz. Maşallah, Allah can sağlığı versin, təbrik edirəm. Qızları sürpriz eləmək istəyirdiniz. Sürprizimiz var, amma indi biraz sonra, indi yox, biraz özümüzə gəl, Firdovsi müəllim dəyiləşib, mənə desəydiniz o sürprizi heç eləməz olaydım. İnşallah baxarıq biraz sonra, biraz sonra təqdim olunacaq. Bu sürprizi qayıtmaq istəyirəm, bir tanımış rəssam mənə danışıb, xaricdə onun sərgisi idi, iki xarici yaxınlaşıb və həmin rəssam deyir ki, xoşumuz gəlir, yəni demir ki, mən özüm rəssam, xoşumuz gəlir, bu nədir, belə rəssam, rəsm çəkərlər, bu nədir? Heç xoşumuz gəl, belə-belə bilir ki, mənəm rəsm. Aa, nə gözəl, nə qəşəl. Hacı, sənin biraz tərcüməyi halına bir nəzər salacaq. Deməli, doğulmuşsan neçənci ildə? Bugün sabah yana inşallah. Yəni neçənci ildir? 77. 77. Harada? Yanvarın 30. Bakı şəhərində. Oxumusan, qutarmışsan, bitirmişsən hansı məktəbi? 8 nömrəli məktəbi. Bizim bir suyetimiz var. Həcinin yaşında söyüd ağacı qalmıyor, bu hələ evlənmir. Belə şey yoxdur. Onun üçün Həci bu günləri hazırlar, sənin üçün gözəl bir sürpriz edəcək. Oo. Ona yox demək olmaz. Canlı canlı. Firdovs müəllim, mənə elə gəlir bugün olacaq o. Gəlin amma bir nəzər salaq keçmişə, keçid edək sujetimizə. Tamaşaçılar, biz hal-hazırda Nəsim rayonunda yerləşən Loginov adına 8 nömrəli orta məktəbindəyik. Mən həmin bax məktəbdə oxumuşam 10 il ərzində və artıq biz buradayıq və giləşdik ki, yaxşılar ki, öz müəllimimə də ziyarət edəyəm. Mən biləncə o bax bu otaqda
Hal-hazırda onun dersi var. Mektep illeri ömrümün en şirin duygu kaygısız günleri. Salam, salam. Salam, aleyküm. Salam, aleyküm. Maşallah. Maşallah. Maşallah, maşallah. Neki ildi seni görmüreyim bana, neki ildi. Hiç değiştirmem sizi, maşallah. Yo, ne danışırsam, maşallah, maşallah. Oturun uşaklar, oturun uşaklar. Oturun uşaklar. Aslında maşallah istedim tanışayım, Şefiqə müəllimə. Benim ilk müəlliməm olub, burada ben okumuşam ve... Hiç değiştirmem sizi. Yo, ne danışırsan, Hacı Nuran, gör neki ildi seni görmüreyim bana. Özde defterler bir, her şeyi bir hazır. Ben saklamışam, şekillerimi de saklamışam. Alışırdık, yanırdık, özümüzü biz hamdan ağır. Çok təsir elədi. Yaxşı oğlan idi, yaxşı oxuyurdu Hacı Nuran. İndi maşallah büyüyüb, siz de yaxşı oxuyun ki, sonra böyüyəsiniz, işləyəsiniz, Şəfiqə müəllimənin yanına gələsiniz. Vallahi. Mənim yadımda da əziz tamaşaçılar, biz bax bu sinifdə, düz bax bu sinifdə mən yəni bu dərsdə Şəfiqə müəllimin dərsində hər zaman o deyirdi ki, tənəffüsə çıxma, otur kitab oxu. Ora gedmə, uşaqlarla dalaşma, qaçma. Hər zaman deyir ki, oxu, oxu. Biz onların yenini öyrən. Hər zaman deyirdi, oxu, oxu, oxu. Oradan da, böyle müəllimələr olmasaydı biz belki de bu səviyyəyə çatmazdıq. Müəllimələr oradan da ikinci anamızdır, atamızdır. Uşaqlar sizə də arzulayıram ki, məktəbi yaxşı oxuyasınız. Yavaş yavaş gedir. Uşaqlar sağ olun. Çox sağ olun. Görüşərik. Sağ olun. Şəkil müəllimə, çox sağ olun. Çox sağ olun. Can sağ olun. Uşaqlar sağ olun. Məktəb illəri ömrümün ən şirin duygulu qayğısız günləri. Güzel sujet idi. Biz o sujeti 10 ildən artıq yəni belə biləyik ki çəkmişdik. Arıqlığından hiss olundu. Şam kimi ərimişdi. Mən özüm belə deyək ki çox da kök deyiləm. Sadəcə indi çox mənim anam deyilədi. Köksü ya. Deyirsən ki mama çox kökəlimsən. Şişdi bala. Yəni mən dünyaya gözümü açananda onu şiş görürəm nədəndirsə. Hacım, bir qardaş bir bacısınız da? Ata dünyasını dəyişib, ana da. Allah rəhmət eləsin. Röşən, istəyərdim səndən bir gözəl ifa. Nə oxuyardın? Buyurun. Canlı-canlı ifaların öz ləzzəti var və Röşənə də yer verək, imkan verək. O da öz ifası ilə Hacı Nuranı təbrik etsin. Senden mene bir ömürlük hatire. Menden sana ne kalacak bilmirem. Senden mene bir ömürlük menden sana ne kalacak bilmirem. Çetin bir de taş üstte taş bitirem. Niye uçtu bu kalacak bilmirem. Çetin bir de taş üstte taş geçirem. Niye uçtu bu kalacık bilmirem.
Röşen Aziz. Bravo Röşen. Vallahi hal aldı. Mən o vaxtdan bu kişini tanıdım, Röşeni, və sevdim. Və indi də hamı Röşenin bu cür ifalarına canlı-canlı qulaq asmaq istəyir. Və ona görə də bugün Hacı Nuran adı gününə xüsusi olaraq dəvət aldı. Var olun. Mən istərdim, təşəkkürümü bildirəm bizim Röşen qardaşımıza. Yenə qaydım bizim bacılarımızın konsertinə. Çünki özüm şahidi oldum ki, onların necə yüksək səviyyədə görüntü varsa bu acıların konsertindən verək. Azərbaycanlılar necə yüksək səviyyədə qarşıladılar. Hacı Nuran danışa-danışa. 2500'lik olan bir zalda harca bir 3000, 4000 insan vardı. Ayaq üstü hamı alqışlayırdı. Çox yəni yüksək səviyyədə və artıq konsert gedə-getdi. Mənim yaxın dostlarım Almaniyada yazıblar ki, biz istərdik ki, Almaniyada təşkil edək onların konsertini. Gürcistanda sevdilər bu qızları. Gedəndə siz bilsəydiniz ki, onların maşallah nə qədər yəni sevən insanlar, fanatlar var. Çoxdur oradan da. Və mən çox doğrudan böyük bir zövq aldım. İlk konsertləri idi və biz tezliklə gözləyirik ki, bu konsert Bakıda. İnşallah. Konsertin bu versiyası biz Bakıda görək, bizim dostlarımız İnşallah, da görsün. İnşallah hazırlaşacağıq. Və... Təbii ki, istəyərdi, biz də istəyərdik ilk öncə Bakıda olsun, amma qismət demək Moskvada olmalıydı, orada da oldu. Xeyirlisi. Çünki siz Rusiyada anadan olmuşsunuz və orada qeyd edəriz. Çıxışda ki, biz ilk istəyirdik ki, Rusiyada keçirdik konsert. Bəli, amma təşkilatçı Samira xanıma təbii ki, böyük təşəkkür düşür. Çünki mən özüm bunu dərk eləmirdim. Məsələ, böyük bir yükün altına girmişdik. Altının yaxşı çıxa bildik, çox şükür. Təşəkkür edirik Samira xanım. Siz iki gündə konsert, üç gündə versəz gələrdilər yenə də. Baxıq görə gələn il nə edirik. Həci, kimisə gözləyirsən, elə nəsə belə gözün yol çəkir. Bilirsiniz, dostlarım maşallah çoxdur. Yo, kimisə gözləyirsən, deyirsən ki, gələcək. Mən heç gözləyirəm. Gələcək ağa bala. Valla, billah gələcək. Hər kəs gələcək onsuzdan. Dəvətli dəvətsiz. Mənim adım onsuzda sabahdır, belə deyək. Aha. İstədik ki, yəni deyilək ki... Bugündən başlayırıq. Yəni deyilək ki, 40, yəni 40-ı qeyd eləməzdir. Bir də fikirləşdik ki, bugün qeyd eləyək və sabah artıq... Bugün sayılmır. Gəl belə eləyək. Görək hazırdır. Necət hazırdır. 2-3 dəqiqə hazır olacaq. Amma bu... Mən əsəri gözləyirəm. Əsəri. Yəni elə belə Necət çəkmə. Bu hər şey bəyənən deyil. O selfie də çəkəndə ondan birini saxlayır, qalanını pozur. Valla hə. 1 milyondan da çox mənim şəkilim var. Yəni böyle. Bir şey deyim Nuran sənə. Maşallah bu qədər əhatən var. Nəyin hesabına qazandın? Bilmirəm, hər bir insanın yəni, öz əhatəsi var. Biz yenə deyirəm də, mən 18-19, 20 yaşım olanda artıq biz başladıq uşaq evlərinə getməyə və mən zəng vururdum elə Firdovsun özünə, Ənvərə, Abasa,
Yani hara getdin özü və dostu axtardın, tapdın, yoxsa dost gəldi özü? 6-cı gün gedirik uşaq evinə, gedirsiz bizlə. Mən 10 nəfər çağırırdım, gəlirdi 30, 40, 50, 100 nəfər. Belə artıq nəsə telefonum dayanmırdı. Elə Firdosinlə tərifləmək olmasın. Veylişə baxır, zəng vurur. Gecə ilə biz gedirik o xəstələrə də. Gəl, mən ürəyimi dözmür, istəyirəm onlara kömək eləmək. Deyirəm, yaxşıdır. Yox, deyir, gecə ilə kömək eləyik. Firdosi kimi o qədər insanlar, o qədər ortaya çıxan, yəni ki, ürəyində xeyriyyəçi insanlar var ki, belə də bir insanı sevindirmək deyil, həccə gedib gəlməkdir. Və çalışmışıq ki, bugünə qədər kimi sevindirmişik. Allah biləsin ki, onların bütün problemləri belə həll olunsun və belə də dost qazanmışıq da özümüzdə. Geyimini özün dişimisən yenə? Bəli. Doğrudan. Xoşunuz gəldi. Gözəl. Orada da özə geyimini bu evdə, yəni üzr istəyirəm, tikən... Hər şey, kəsən. Valla, mən... İkinci bab belə bir şey siz dünyada görə bilməyiniz. Valla, çox gözəldi. Amma Zaur, Firdovsi müəllim dediksə, Firdovsi müəllimin də bir hədiyyəsi var orada gözdürür. Mən istəyirəm onu studiyaya. Artıq Seva Firdovsinin prodüseridir bu günə. Gətirək o gün, necə gətirəcəyik? Kim gətirə bilər? Dostlar, kömək eləyin. O boyda pələngimiz var bizim. Haradadır pələng? Ağırdır. Gəlin. Bəylərdən kim var bizim prodüserlərdən? İdmançı ola. Firdovsi müəllim, qoy gətirəcəklər uşaqlar, dostlar gətirəcək. Efirə göstərmə, aha, gülü göstərərsiniz. Sonra qoyun bura, bura qoyun zəhmət olmasa. Sağ ol. Zahar bizə güldən də. Necə? Zahar müəllim. Buyurun. Nuran qar, bəx, Turan dedim, daha bu Turan adı, belə Nuran adını. Turan Turan adını. Turan adını. Nuran bizə küldən də əziz, həqiqətən. Bəxt dediniz, necə qazanıb. Doğrudan, mənim məsələn, idmançı, Nuran olub, aparıcı, doğrudan bizi bir-birimizə bağlayan səmimiyyətimiz olubdur. Hər bu ətraf başını, dostlar, hər sahədə Nuranın, bütün sahələrdə mən deyərdim, dostları var. Nuran elə deyil ki, bir milyonlarla, milyardlarla sərmayəsi olsun, imkanı olsun. Onun böyük ürəyi var. Əsas da o, ən varlı adamdır. Mən deyərdim, valla. Onun varlığı bilirsiniz nədəndir? Ən var, bəli. Nə qədər dostları çoxdursa, mən evdə valideynlərim də başa salıb, atam, anam. Nə qədər mənim çoxlu dostlarım varsa, mən çox varlı insanım. Dünyanın hər yerində bizim dostlarımız var. Və Zahar, Nuran qardaşımız da səmiyyəti ilə dostları yığıbdır. Söhbət o vardan, o puldan getirir. Və qeyd edirlərdir, o xəstə, imkansız, əleyl, o insanların yanında... O, haradasa bir tanınmış insanlar yanında olanda, onlara gedib bir, nə bilim, onlarla oturub bir istəkən çay içəndə, onlara dünyaları bağışlayırsan. Çünki bu günləri onu qoruyan böyük Allahdır və dostlarıdır və yaxşılıqlardır ki, bu günləri Nuranın qabağından çıxır, səni öpürük, bağırıma basır. Hazırdır. Bir gün səni öpür, bağırımıza basır. İki dəqiqə, amma biz reklamlara girməliyik, ona qədər sən çəkdiyin quruyacaq deyəsən, ha? Onda biraz tez elə, qardaşım, az vaxtımız qalır. Danışım ki, biz elə bir il yaxındır ki, biz tanışıq. Yəni, mən müalicə aldığım müddətə onlar efirə çıxmışdılar. Qızlarla, ha? Qızlar, yəni biz tanış deyilik. Hazırdır qızlar sürprizimiz, gəlin indi təqdim edək də. Haradadır sürprizimiz? Düzdür, bu günləri biz 5-də 5-də olmamalıydıq. Mən bu günləri istəyirdim ki, hədiyəni göndərim, xəbəri olmasın kimdən də o hədiyə. Nədir qızların prodüseri? Köməkçilər haradadır? Prodüser hələ gəlib çıxmır, Moskvada qalıb, amma yeganə bugün bizimlədir. Hədiyəmizi təqdir, düzdür, həcəm, istəyirdim ki, sən xəbərin olmasın, onu kim göndərib? Efirdən yoxlayacaqdım, görüm sənin həyatında neçə dənə xanım var. Bir-bir atlarını çəkəcəkdin, mən də o efir qarşısında ilə tutacaqdım bu söhbəti. Amma həcəm Nuran özü açsın, çox xanım. Təbii ki. Yaman qorxulu hədiyədir. Qorxulu deyil, yox. Nesə kimsə çıxacaq onun üçün. Əslində cavabı qorxuludur mənim üçün. Gəl, hacı, bura. Aç görək. Aç. Otur, açırsan. Amma görəcək onsuz da, aç. Aha. Heç mən də bilmək. Vaxt azalır, hacı, bir əsəz eləyək. Bunu necə açacaq? Evdən qayçı gətirərdiniz. Amma... Qayçı da var, bıçaq da var, verək bıçağı da. Baltalıyın. Hamı üçün maraqlıdır, görən qızlar nə sürpriz açdı. Aşkı.
Ne yazıp? Evet. Ne yazıp? Siz okuyun. Özün oku da, özün. Başa düşmüyorum, ben okuyabilirim. Oku görek. Benimle evlenir misin? Evet. Yaşı iki kızdan hansı deyip bunu? Öyle ikisi de. Ne deyil o? Meştubatta deyil o. Kız sarayıda, reklamlara keçid edek. Reklamlardan sonra daha neler neler olacak? Bakıp görmüş olacaksınız. Reklamlar. Güzel ifa. Teşekkür. İndi kızlar gəlib pıçıldaşı Firdaus müəllim ki, birdən sənin şəklin olar ha orada. İndi görək kimi. Artıq başa düşdüm. Buradan kimə? Nurana oxşuyur. Həzinin şəklidir. Oxşuyur. Hazırdır Nicat qardaş? Hazırdır? Tələsmə, qoy tamam. Niyə tələsdirirsən? Nə qədər baxdın Həzinin sifətinə, Həzi? Kostyumu da var, yoxsa İri planda sifətdir təkcə. Amma gül yoxdur. Gülü də qoymuşsan qardaş, onu da çək istəyirsən. Yaxasında həmişə gül olur Həcrin oranı.
Hazırsa baxaq. Qızlar deyir, necə eləyəcək ki, bu birdən-birə Hacı Nuran olacaq. Cavab verdin, efirdə deyim. Tüstü, tüstü olacaq dedim də. Tüstü. Nizad nəsə demək istəyirsə? Bugün mikrofon tutam. Qızlar qaçacaq. Mən buradan mənə hər zaman dəstək olan Hafiz Muxtarov bir də Retro Holding rəhbərliyinə öz minnətdarlığımı bildirirəm. Bunu nə edirik indi? Zərif üzərindən. Bəli, ata bilərik istəsəniz. Ataq, ataq, zərə ataq. Oxşadı. Çox qəşəng. Ona bu cürə baxmaq olar ki, gözüvü qıyıb baxmaq olar. Həç bura gəl. Bax, əslində bunu baxmaq üçün gözü biraz qapatmaq. Baxın. Biraz gözüvü qıy. Qoy bir dər, bir dəqiqə. Reklam fasiləsinə çıxdıq deyə kleyi gözüvü qıy qurudu. Biraz. Alma vermişdin çıxmazdan əvvəl idi. Hə, biraz kleyimiz qurudu, reklama çıxdıq deyə onun üçün. Amma... Doğrudan da əl işinə söz ola bilməz. Oxşuyur. Çox istedadlıdır. Təşəkkür edirik. Çox qəşəng alındı. Uşağın biraz həyəcan keçdi. Sən elədin Zaur. Nə oldu ki? Çünki kleyimiz qurudu deyə, amma çox qəşəng yazıq yetim Zaur. Hər şeyə Zaur. Yetər ki, ürəklə etmişsiniz. Qıraqdan baxanda da oxşadı. Əla, əla. Təşəkkür edirik. Təşəkkür Bravo. Amma neçə gün qalır? Nicat bu. Söhbətdən sonra Nicat neçə gün qalacaq? Neçə gün qalır? Gəl görüm bura, gəl. Hara qaçırsan? Neçə gün? Həmişəlik olaraq qalır. Ha, sənin işin də çətindir. Bütün günü zərin içində, zərin içində. Əyləşəcək. Əli biraz batıb. Çox gözəldir. Əyləş. Mən çox Röşən, bəyəndim. Röşəndir, səndən başlayaq gözəl bir ifa. Həz gəl, otur mənim yerimdə. Qəşək. Canlı ifa istəyərdik səndən. Sən Əli gəl təmizdə, sonra gələrsən. Keç oradan. Çiçək açar gül bitə Bir arzum var Çiçək açar gül bitə Tər yasəmən dostdan dosta pay olan Bulut batar Duman yatar Sən ötə Ulduz ola Günəş ola Ay olan İnsafdır mı yaxşı ata yaxşını Yaxşı gələ Yaxşı tuta yaxşını Bir arzum var Yaxşı tapa yaxşını İki könül bir-birinə tay ola Hüseyn Arif Məhəbbətdən güc ala Aman, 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 aman. Hüseyn Arif məhəbbətdən güc ala, el gözündə ucaldıca ucala. Bir arzum Ay, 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 ay
gedən qocalar Bir arzum da var Hacı Nuran qardaşıma Bütün subaylara Toy ola toy ola Toy ola Teşekkürler Röşem. Teşekkürümüzü bildirerek baş sponsorumuza
Metak şirketine, Metak şirketi 20 ildir ki fəaliyyət göstərir. Keyfiyyət ilə xalqımızın rəğbətini qazanan Metak plastik boruları Alman standartları əsasında istehsal olunur. Şirketin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstan kimi bir çox MDB ölkələrin həm tikinti bazarında, həm də dövlət əhəmiyyətli layihələrlə sınaqla uğurla çıxış etmişdir. Metak reklam deyil, sözün düzünü söylüyor. Təşəkkürümüzü FAB-a bildirək. Əgər evinizin təmirinə boya lazımsa, mən sizə məsləhət görərdim ki, ən gözəl boya FAB boyasıdır. İnnovativ üsullarla hazırlanan premium keyfiyyətli, yüksək yapışma gücünə və örtüzlüyünə malik, çöl şəraitinə, günəş şüalarına və suya qarşı davamlı tənəffüs edə bilən, asan tətbiq edilən, dekorativ görüntü verən, çatlamayan, tökülməyən mat və parlaq boya FAB boyası. Təşəkkürlər FAB-a. Yevrolüksə təşəkkürümüzü bildirək. Yevrolüksün blenderləri və alıcıların zövqləri və istəkləri nəzərə alaraq Yevrolüks müxtəlif növ və müxtəlif modeldə blenderləri istehsal edir. Yevrolüks blenderləri qadınlarımızın mətbəx işlərini xeyli asanlaşdıracaq. Əziz xanımlar, siz Yevrolüks blenderləri ilə rahatlıqla kokteyl hazırlayıb, tərəvəz doğrayıb, mikser kimi istifadə edə bilərsiniz. Qaracaya təşəkkürlər. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvar artıq süfrələrimizdə yer almaqdadır. İnnovasiyonda sərhəd tanımayan Qaraca daha bir yeniliyə imza atdı. Əsl mirvardan hazırlamış yemək dəstləri artıq Bakıda Qaraca mağazalarında. Orqanik Bako. Ölü dənizinin təbii müalicəvi İsrail məhsulları artıq Bakıda. Universal kremlər, təbii sabunlar, lasyon, balzam gelirlər, müalicəvi kosmetika, təmizləyici vasitələr Orqanik Baku mağazalarında. Oyal məktəb ləvazimatlarıdır. Uşaqların arzuladığı məktəb ləvazimatlarını Oyal mağazalar şəbəkəsindən əldə edə bilərsiniz. Məktəbli arzusu, hər bir Oyalın dəftər ləvazimatlarını və yaxud da nə lazımsa alanda Oyal yazısı hökmən üzərində olsun. Sonuncu sponsorumuz Kristina Xəz Galeriyasıdır. 2017-ci ilin ən son modeli bu məkanda. Kristina Xəz Galeriyası Yunan, İtalya, Skandinaviya xəz çeşidləri xanımları sevindirəcək. Bir toxunuşla keyfiyyətə əyinizə geyinmək imkanı olacaq. Avropanın ən keyfiyyətli xəzləri brendlərini bir araya gətirən unikal məkan məhz Kristina Xəz dünyasıdır. Sizi zövqünüzə görə qarşılayıb xəzləri ilə yola salan Kristina Xəz dünyası Sədrək Ticarət Mərkəzi Elit Univermağının 5-6 girişində yerləşir. Kristina, incə zövqlərin ünvanı. Təşəkkürlər sponsorlarımıza. Gələcək, yoxsa həc gəlməyəcək, yazırsan. Amma gözlədiyi bir nəfər var, qızlar. Ha, var. Fərid indi gələcək, yoldadır. Yoldadır? Dəqiq. Onda indi böyük bir yarışlar keçildi Azərbaycanda. İnşallah, bir az sonra gözlədiyi insan gələcəkmi, həci kimi gözləyir. Gəl, yəni, ürəyi istədiyi insanlar buradadır. Amma bir nəfəri də arzulayır. İnşallah, yəqin o insan da efirdən baxırsa, inşallah gələr. Bir az sonra. Və qızlar. Bəli, bir dənə mikrofonu... Nəsə demək istəyir, buyur. Doğru, əslində mən belə şeylərə çox pis baxıram. Niyə? Çünki istəyən insan, hər halda Həci Nuranın yanında olmaq istəyən insan burada olardı. Yoxsa Həci Nuran gözləyir, gözü yoldadır. Təbii ki, sevdiyimiz insanların yanımızda olmağını istəyərdik. Amma artıq bu, o insanın ürəyindən asılıdır. İstəyəcək, gələcək, istəməyəcək, gəlməyəcək. Amma gözü yolda qaldı, istəyir görmək, bunu eləməyək canlı efirdə. Çünki insan düzdür, iş də ola bilər, özünü pis də hiss eləyə bilər, nə isə baş verə bilər də. Onun üçün belə şeyləri efirdə deməyək, çünki hər iki tərəf narahat olmağa başlayır. Amma Hacı mənim qulağıma dedi ki, Zaur, amma yazılıb burada... İnşallah. Yazılıb ki, 40 yazılıb. 40, nə 40? 40 yaş düşərli olacaq. Ha, 40 yaş. Qısar olsun, qısa aradan sonra, reklamlardan sonra daha nələr olacaq, baxacaqsınız. Həci, gəl bura, qızlar, hamınız gəlin bura, xahiş edərdim. Hal-hazırda Həci Nuranın tortunu kəsəcəyik. Bugün 40 yaşını qeyd edir. Və telefon xəttində bəstəkarımız Vaqif Gəraizadədir. Vaqif mənim axşamınız xeyr olsun. Sabah xeyr olsun. Mənim ən çox sevdiyim dostlarımdan biridir Vaqif. Çox sağ ol. Həci, eşq olsun sənə əzizim. Səni görməyəmə çox şadam. Studiyada olanların hamısını salamlayıram. Ürəkdən sənə təbrik eləm. Və istəyəm, nəhayət sənin toyunda şırıqı bir rəqs oynayayım. İnşallah. Sənə bağrama basıram. Nə gözəl ki, var sən Həci. Vaqı mənim, Həci Nuranı çoxdan tanıyırsınız. Neçə il olar ümumiyyətlə? Ən azından 20 il. 20 ildir. Bu 20 il ərzində insan çox dəyişə bilər. Həci Nuranda nəsə dəyişkənlik oldu mu? Yaxşı tərəf. Yaxud da belə deyək də, pisə tərəf. Elə necə nurlu idisə, elə də nurludur qalır. Çox sağ
Nə arzuladınız bu illər ərzində, amma istədiyinizi əldə edə bilmədiniz? Onun, yəni, belə deyək də, hansısa bir arzunuz var idi, tezliklə olsun, tezlik də olsun, amma sözə qulaq asmadı. İstəyirəm onun toyunda olum, hamımız iştirak edək toyunda. İnşallah. Hər zaman bölgədə əski olmasın Vaqif müəllim. Vaqif müəllim, özür istəyirəm. Mən də onun özündən soruşuram Həcidən, Nuran müəllimdən soruşuram ki, bu qədər dostları, əhatənizdə olan bu cürə insanları necə seçdin? Ümumiyyətlə, siz də soruşmuşsunuz mu bunu ondan? Bəli. Yəni, bu dostları necə seçdin? Maşallah, ətrafında nə qədər dostları var Hacı Nuranın? Maşallah, gözlənməz. Əslində, dostları seçmirlər, əzim. Düzdür. Onlar gəlib özü adamı tapır, ha? İnsanı tapır. Vaqif müəllim. Bəli. Eşidirsiniz Vaqif müəllim? Bəli, bəli. Sağ ol, Vaqif. Niyə? Çox ürək nazik bir insan. Vaqif müəllim, çox sağ ol. Allah sənə can sağlığı versin. Çox sağ ol, hədə. Sağ ol, əzim. Vaqif müəllim, niyə kövrəldiniz belə? Çox sağ ol. Çox sağ ol, alqışlayaq. Çox sağ olun. Çox da xəttə saxlanmayaq, Vaqif müəllimim. Minnətdaram qoşulduğuna görə, ürək sözünü söylədiyinə görə daha bir zəngimiz olacaq. Hacı, bu yerdə istərdim tortu kəsək, şirinlik dadaq. Bugün sənin 40 yaşında, düşərli olsun sənin üçün. Qoy özü kəşsin. Buyur. Ad günün mübarek, ad günün mübarek, ad günün mübarek Hacı Nuran, ad günün mübarek. Tebrik ederim. Ad günün mübarek Hacım. Serden redaksiyamıza çox insanlar var ki, zəng çalıb, qoşulub, təbrik etmək istəyirik və deyir ki, Hacı Nuranı ad günü ilə təbrik edərdik, zaur bir bağlantı olsaydı. Yenə də kimdir xəttə? Fərid qardaşımızdır, Fərid Mansurova alqışlayaq. Fərid, qardaş, axşamınız xeyir olsun. Axşamınız xeyir, Doğan. Olimpiya çempionumuz. Biz sizi burada görmək istədik, amma bilmirəm, niyə? Tədbir var idi bugün. Mən özüm də təəssüf edirəm, mən çox ürəkdən istəyirdim gəlib iştirak eləmək, Hacı Nuran qardaşımızı təbrik eləmək, sadəcə belə alındı, üzrlü sayısın. Ağzından üzr istəyirəm, indi belə alındı. Maşallah, maşallah, Hacının hər sahədə dostları var. Valla, hər sahədə. Fərd Mansurov da maşallah. Mən Hacı Nuranı təbrik edirəm. Uzun ömür zamanlar var diyor ya. Adından bir şey getirmek. Ses kırılır. Fərd, elə bir yerə də dayansaz yaxşı olardı ki, səsinizi tam eşidə bilərdik. Əlaqə kəsildi, söylüyorlar. Mən yenə də təşəkkürümü bildirirəm. Qoşlar səzdən qoşa bilərdiniz. Fərid bizim fəxrimizdir, bizim olimpiya çempionumuzdur. Hal-hazırda İdman və Turizm Nazirliyində. Çalışır. Gənclər və İdman Nazirliyində. Şöbə müdürü. Şöbə müdürü. Gözlədiyimiz həmən adam zəng vurdu nəhayət. Gördünüz. Amma gələ bilməsə də öz təbrikini. Bəli, etdi. Əlaqə yenə də yarada bilirsiniz dostlar, yoxsa? Yox, qismət deyil. İndi deyirəm, hal-hazırda mənə bir SMS gəlib, dostum İsveçrədən baxır, Şamil. Bir dostum. Fərid, qardaş. Bəli. Bugün biz Həcinin adı günü qeyd edirik. Bilirsiniz neçə yaş tamam olur? Həzirin mənə yerək 18 yaş tamam olur. Fərid, çox sağ ol. Mən Hacını təbrik edirəm. Aha. Hacının həmişə ayağı hər dikətə düşərli olub, eləcə də idman aləminə. Biz olimpiyadaya gedəndə, mən bir şey xüsusilə qeyd eləmək istəyirəm ki, məhz Radik İsayevi müəyyən bir məsafəni biz İstanbula qədər Hacıyla bir yerdə Usman oldu və hazır xeyir duasından sonra təbii şirad istəyəcə getdi, qızıl medal qazandı. Bravo. Hər bir sahədə olduğu kimi, hazırın idmançılara da
Çok düşerli olursun. Adı seni təbrik edirəm bir daha. Həmişə var olasan, sağlam olasan. Həmişə sağlamlıqla məşğul olasan. Yaxşı ki varsan, nə yaxşı ki varsan. Çox sağ ol Fərid, minnətdarıq. Sizin efirdə, sizin orada iştirak edən bütün hamını salamlayıram bir daha və hamınıza uğurlar arzulayıram. Çox sağ olun Fərid. Çox sağ ol. Əyləşin dostlar. Hələ ki, Nuranın ad günü davam edəcək. Ad günü sabahdır. Sabahda olacaq. Sabah nəsib olsun da sən də. İnşallah. Orada da qeyd olunacaq. Biz başladıq, biz start verdik. Sonra evdə də yəqin qeyd olunacaq. Dostların, bir əhatəndə olan dostlar. 1-2-3 min adam. Yox, çağırmam. Gör, indi Hacı Nuranın toyu necə olacaq. Gör, toyu necə olacaq. Gör, nə qədər insanlar. 7 gün 7 toyunu gecə. Toyunu əslində fikirləşmişik ki, hamı sığırsın deyə Olimpiya stadionunda eləyəcək. Valla, gör nə qədər insanlar axır. Mən balaca olanda arzum idi ki, mənim yəni, toyum stadionda olsun. Elə də eləyərik, niyə də olmasın? Yo, doğrudan belə. Valla, maraqlı olar. Qəşəng süfrə asırlar orada. Sponsor haqda məlumata keçid edək. Sonra sevinç bacıları xüsusi bir ifası var. Ürək deyəcək. Və bu sırf olaraq Həcə sənə həsr olunur, bu ürək manısı. İndi sözlərinə dəqiq qulaq asarsan sona qədər. İnşallah bir az sonra onu təqdim edəcək. Təşəkkürümüzü bildirək sponsorumuza. Baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir fəaliyyət göstərir. Keyfiyyəti ilə xalqımızın rəğbətini qazanan Metak plastik borları Alman standartları əsasında istehsal olunur. Şirkət nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstan kimi bir çox MDB ölkələrin tikinti bazarında, həm də dövlət əhəmiyyətli layihələrini də uğurla çıxış etmişdir. Metak reklam deyil, sözün düzünü söylüyür. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. FAB-a təşəkkürümüzü bildirək. Artıq tikintidə, təmirdə FAB-ın məhsullarından istifadə edirlər. Ən əsası da boyasından, boya sektorunda liderdir FAB. İnnovativ üsullarla hazırlanan premium keyfiyyətli yeni FAB bu cürə keyfiyyətli boyası yüksək yapışma gücünə və örtücünə malik olan premium keyfiyyətli çöl şəraitinə, günəş şüalarına və suya qarşı davamlı tənəffüs edə bilən, asan tətbiq edilən, dekorativ görüntü verən, çatlamayan, tökülməyən və mat parlaq boya, FAB boyası. Zərbə və cızıl marağa qarşı dözümlüdür. Hər fəsildə asanlıqla tətbiq edilir. Ekoloji təmizdir, ətraf mühitin dostudur. Təşəkkürlər FAB-a keçid edək Evrolüksə. Ekranda gördüyünüz əziz xanımlar Evrolüksün blenderləridir və alıcıların zövqlərini, istəklərini nəzərə alaraq Evrolüks müxtəlif növ və müxtəlif modeldə blenderlər istehsal edir. Evrolüks blenderləri qadınlarımızın mətbəx işlərini xeyli asanlaşdıracaq. Əziz xanımlar, siz Evrolüks blenderləri ilə rahatlıqla kokteyl hazırlayıb, tərəvəz doğrayıb, mikser kimi istifadə edə bilərsiniz. Evrolüks seçin, çünki siz ən yaxşısına layiqsiniz. Bu blenderlərin gücləri 450 wattdan 900 watta qədərdir. Qaracaya təşəkkürlər. Sıradakı sponsorumuz Qaraca Home-dur. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqdadır. İnnovasiyada sərhəd tanımayan Qaraca daha bir hörmətli tamaşaçılar yeniliyə imza atdı. Əsl mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda, Qaraca mağazalarında. Mirvari insan orqanizmi üçün sağlıq, evlilər üçün isə sadiqlik rəmzidir. Bu gözəl mirvaridən hazırlanmış 86 hissə, 12 nəfərlik yemək dəsti. 84 hissə 12 nəfərlik qaşıq, bıçaq, çəngəl dəstini alın. 7 hissə qranit qazan dəsti və 34 hissə 6 nəfərlik çay dəsti hədiyəniz olsun. Qaraca, paylaşacağımız çox şey var. Təşəkkürlər Orqanik Baku-ya. Sıradakı sponsorumuz Orqanik Baku-dur. Dənizinin təbii müalicəvi İsrail məhsulları artıq Bakıda. Universal kremlər, təbii sabunlar, losyon, balzam, gellər, müalicəvi kosmetika, təmizləyici vasitələr Orqanik Baku mağazalarında. Filiallarımız Nəsimi rayonu Mirqasımov 10, Bakıxanov qəsəbəsi Şamil Kamilov 15/74, Azadlıq prospekti ilə Bakıxanov prospektinin kəsişməsi, Yasamal rayonu Şərifzadə 203-R, Atatürk prospekti 33, Bülbül prospekti 12 ünvanında yerləşir. Hər bir valideyn uşaqları üçün Oyal məktəbli vəzmatlarını aldılar. Və uşaqlar da çox razıdır. Çünki hər bir uşağın işlətdiyi məktəbli vəzmatlarının ən yaxşısı elə Oyaldır. Oyal
Məktəbli arzusudur və təşəkkürlər Oyala. Sıradakı sponsorumuz Kristina Xəz Qaleriyası. Bütün cazibədar qadınların ilk seçimi Kristina Xəz Qaleriyasıdır. 2017-ci ilin ən son modeli artıq satışda. Kristina Xəz Qaleriyası Yunan, İtaliya, Skandinaviya xəz çeşidləri ilə xanımları sevindirəcək. Bir toxunuşla keyfiyyətə əyninizə geyinmək imkanı olacaq. Avropanın ən keyfiyyətli xəzləri brendlərini bir araya gətirən unikal məkan məhz Kristina Xəz dünyasıdır. Sizi zövqünüzə görə qarşılayıb xəzləri ilə yola salacaq. Kristina Xəz dünyası Sədrək Ticarət Mərkəzi Elit Umermağının 5-6 girişində yerləşir. Kristina, incə zövqlərin ünvanı. Təşəkkürlər sponsorlarımıza və İSKA-ya da təşəkkür edək. İSKA da bizim fotoqrafımızdır. Xəzər televiziyasında bütün proqramlarda gözəl şəkillər çəkir və Prime Time-da təbii ki, onun çəkdiyi şəkillərə baxa bilərsiniz. Prime Time bizim haqqımızda və bütün proqramlar haqqında yazırlar. Təşəkkürlər dostlara. Və geyimə görə Elatus mod evinə təşəkkürümü bildirim. Mən bir mod evi seçdim, onun adı Elatusdur və hər bir bəyə də məsləhət görərdim. Əgər özünüz üçün gözəl, əyinizə yaraşan kostyum tikilməyini istəyirsinizsə, buyurun Elatus mod evinə. Emin qardaş təşəkkürlər və bütün heyətinizə, bütün komandanıza. Bugün əməkdar artist Emma xanımın ad günüdür, gözəl aktrisamız. Emma xanım, üzünüzdən gözünüzdən öpürəm və təbrik edirəm. Ad gününüz mübarək. Neçə yaşı tam olur? 69, inşallah 70-i, 80-i, 90-i bizimlə keçirəsiz. Bir də mən bugün çox sevdiyim Eyyub Yaqubun bacısı oğlu Həsənin ad günüdür. Aa, Həsənin ad günüdür. Həsən, təbrik edirəm. Bizim daimi tamaşaçımız, dinləyicimizsən. Çox sağ ol. Bir də dinləyənləri bizim Moskvadakı rektorumuz, Moskva Dövlət Sosial Humanitar Universitetinin rektoru Vaqif Bayramovun 60 illiyidir. Maşallah, yubileyidir. Təbrik edirik. Bir neçə gündən sonra fevralın 4-ü bizim Polad müəllimin ad günündür. Polad Bülbüloğlu'nu onu təbrik edirik. Əvvəlcədən və hamının ad gününü əzbər bilirsən. Lütfi Zadənin ad günüdür. Amerikada kim ki unutmur tarixləri. Vallahi. Amerikada yaşayan onun da ayın 4-ü ad günüdür. Onu da təbrik edirik. Onun adı nədir? Lütfi Zadə bizim adımız Amerikada yaşayır. Firdovs müəllim, bu yaxınlarda yarışlar gözlənilir. Mikrofon verək, xahiş edirik. İdmançılarımız. Maşallah, Nuran bütün ad günlərini təbrik edir. Mən də fürsətdən istifadə edeyim. Buyurun. Müəllim. Bizim ustad aşığımız, aşıq Ədalətin 2 cümundan öncə 78 yaşı olub. Maşallah. Onu da təbrik edirik. Maşallah. Bu Türk dünyasının... Sizin eldəndir, Qazaxdan, Azərbaycanımızın fəxridir. Azərbaycanımızın gözəl sənətkarıdır. Allah ona uzun ömür, can sağlığı versin. Amin. Və fəxrimizdir. Və bütün ad günü olanları təbrik edirik. Mən öz adımdan, Milli Yığma Komandanın adından təbrik edirik. Bəli, yarışlarımız var qarşıda. Aha. İnşallah bilirsiniz ki, möhtərəm cənab prezidentimiz bu ili İslam Həmrəliyi ilə elan edibdir və 4-cü İslam Həmrəliyi oyunları gözləyir bizi. Fevral ayında Dünya Kuboku yarışlarımız var və may ayının əvvəlində Avropa çempionatıdır və ondan sonra da bayaq qeyd elədiyim kimi 4-cü İslam Həmrəliyi oyunlarıdır ki, onu hazırlaşırıq komandamız səylə. Dekabr, yanvar ayının artıq ortaları 10-13-də biz seçimimizi eləmişik. Komandamız artıq birinci üçlükdə yer alan yığma komandanın üzvləri artıq məlumdur və qarşıda yarışlara hazırlaşırıq. Təlim məşq toplanışındadır. Bütün olimpiya çempionlarımız, dünya çempionlarımız, Avropa çempionlarımız təlim məşq toplanışlarını davam edirlər və bir olimpiya çempionumuz Toğrul Əsgərovun istisna olmaqla zədəsi var və yəqin ki, bu yaxınlarda onun da zədəsi bərpa olunacaqdır. Aydındır, inşallah uğurlar arzu edirik. Bir neçə gündən sonra bir sayılı uşaq evinin müdürü Nərminə xanım Zöhrəbovun ad günüdür. Onu da təbrik edirəm ürəkdən. Bir nəfərlə əlaqə saxlamaq istəyirdik, alınmır. Alınmır. Aha, götürmür telefonu. Alınacaq inşallah. Narahat olmayın. Onda siz mənə deyin, mən buradan yığım. Olarmı nömrəni? Kimin nömrəsini? Aha, yığdım. Yaxşı, şimdi yazarım ki, səbr eləyin. Ümumiyyətlə, deyirəm də, kimin ad günüdür, kimin aha xoş günləri biz hər zaman gərək xatırlayıq, təbrik eləyək. Görək. Məni təbrik edirlər, dostlarım, mən də onları, sadiq olaram, onları da təbrik edirəm hər kəsini. Bu ay doğrudan ad günləri, çoxdur. Yaxın dostlarımızın ad günləri çox olubdur. Və bütün dostları doğrudan da, mənə bizim yaxın dostumuz Nuran da tanıyır, Fuad Hacıyevin Bədən Tərbiyəsi və İdman Akademiyasının rektoru, gözəl dostumuz Fuad müəllim də ad günü olub 2 gün bundan öncə. Ya, bu aylar maşallah ad günləri çox. Ad günümdə Milli Oftalmologiya İnstitutunun direktor Mavini Ceyhunun da ad günüdür. Mən də ürəkdən təbrik edirəm. Bir çox insanın səbəbkarları ilə ad günü münasibətilə təbrik edək. İndi mahnı
mahnısı. Para Olimpiya çempionu İlham müəllim ürəyi dayanmayıb deyib zəng gedib qoşulub təbrik eləmək istəyirəm. İlham Zəkiyev mənim. İlham müəllim salam eləyik. Axşamınız xeyir olsun. Əleykümə salam. Keyfiniz necədir? Nə var, nə yox? Gəlin bir alqışla İlhamı. Hacı Nuran sizi eşidir. Buyurun, ürək sözlərinizi bildirə bilərsiniz. Hacı Nuran qardaşımıza təbrik edirəm. Biraz səs verək studiyaya. Əsas nemət olan can sağlığı, işlərində uğurlar, müvəffəqiyyətlidir. Allah, hədim, Allah onu millətə çox görməsin. Allah onu dostluq, qardaşdan əsk eləməsin. Çox sağ olun. Çox sağ olun, İlham əlim. Sağ olun, Hacı. İlham, çox sağ ol ki, zəng elədin. Çox sağ ol. Çox sağ ol. Sən oğulsan, qardaş. Öpürəm səni. Allah kömək olsun. Görürüz. Çox sağ ol, çox sağ ol. Çox sağ ol. Çox sağ olun. Minnətdarıq İlham, qardaş, minnətdarıq. Sağ olun. Çox xoş oldu İlham, çox sağ ol. Daha kimlər qoşulacaq, nə qədər vaxtımız qalır? Çox az vaxtımız qalıb, çox az. Virtuosu mənim, çox sağ olun, minnətdarım. Röşən, sən də çox sağ ol. Nicat, çox sağ ol, qardaş, qızlar, çox sağ ol. Biz təşəkkür edirik. Həcə, düşərli olsun 40 yaş sənə. 41-i, 42-ni, 50-ni, 60-i, 70-i, 80-i səndən qeyd edək. Amin. Sonda gözəl bir ifa, ürək adlı ifa. Dostlarım var, süni dostları səndən Allah-u Teala uzaq eləsin. Amin. Sən həmişə sadiq dostsun. Sabaha qədər deyirəm, sabah yenə görüşəcəyəm, elə bu studiyada, bu məkanda görüşmək ümidi ilə. Qızlardan gəlsin ifa. Yoxmuş anlamı, söylə çarəsi varmı?